Mən Nermin Abbasquliyeva, Qarabağ qazisiyəm. Bugünkü vəziyyətimdə əmir versə hazıram döyüşə getməyə. Bütün şəhid ailələrinə başsağlığı diləyirəm. Allah bütün əskərlərimizi qorusun. Cavan-cavan uşaqlarımızı, oğullarımızı, şəhidlərimizin ailəsinə dəstək olan oğullarımızı içəri basmayın, döyməyin, onlara şikəst eləməyin. Biz vətən yolunda canımızı qoymamışıq ki, millətimizi bu günlərim şəhidimiz var. Tökülüblər küçələrə, şəhid ailələrinə dəstək fikri ilə, niyyəti ilə. Onlar vətənini dağıtmağa, uçurtmağa gedməyiblər axı. Onları niyə qıyırsınız, niyə döyürsünüz? Onları niyə şikəst edirsiniz? Səhər onlar necə əsgər gedəcəklər? Yarımcan eləməyin onları. Polis də bizimdir. Şəhid ailəsinə dəstək olan oğullar da bizim oğullarımızdır. Başqa millət deyil ki. Mən bugünkü gün Qarabağ əldi hazıram döyüşə getməyə. Cavan-cavan uşaqlarımızı mitinglərdə, nümayişdə, küçələrə tökülməyinə görə, vətəninə dəstək olmaq üçün, əskərlərimizə dəstək olmaq üçün tökülüblər. Onlar başqa iş görməyiblər axı. Onların buraxılmasını xahiş edirəm. Bir ana kimi, bir qadın kimi, qazi qadın kimi ki, uşaqlarımızı incitməyin, vətənpərvər uşaqlarımızı incitməyin, millətimizi incitməyin. Polis də bizimdir. O nümayişə, mitingdə çıxan oğullar da bizim oğullarımızdır. Prezidentimiz əmir versin, bugün bütün Qarabağ qaziləri hazırdır döyüşə getməyə. O döyüş bizim döyüşdür. Şəhid də bizimdir, o tutulan oğullar da bizimdir. Onlar oğurluq eləməyiblər, başqa bir hərəkətə qoşulmayıblar. Şəhidlərimizin ailəsinə dəstək, döyüşdə olan əsgərlərimizə dəstək üçün ora çıxıblar. Bakı cəmatı yatmalı idi. 92-ci ildə biz döyüşdə olanda Bakıda cəmat çalıb oynayırdı. Heç fikirləşmirdi ki, döyüşdə o uşaqlar neyin ədinə qardı. Amma bugünkü gün çox gözəl vəziyyətdir. Döyüşdə olan oğlanlarımız üçün dəstək olurlar. Ondan sonra şəhid olan ailələrimiz üçün həm fikir olurlar, onlara dəstək olurlar, onlarla dərdini bölürlər. Bunu nəyə pisdir ki, niyə incidirsiniz bu milləti?